44 günlük vətən müharibəmizdə ölkəmizdə yaşayan azsaylı xalqlar da böyük qəhrəmanlıq göstərdi. Torpaqlarımızın azadlığı uğrunda əsl fədakarlıq nümayiş etdirərək şəhidlik zirvəsinə ucalan oğullarımızdan biri də əslən Axısqa türkü olan Battal Bayraqdarovdur. 18 yaşlı Battal Qubanın Ağbil kəndində anadan olub. Bu ilin aprel ayında hərbi xidmətə yollanan gənc qəhrəman uşaqlıqdan vətənpərvər olması ilə seçilib həm yaşıdlarından. Ailə üzvlərinin sözlərinə görə hələ uşaq ikən şəhid olacağını deyib Battal Bayraqdarov. Sanki illər sonra şəhadətə ucalacağı ürəyinə damıbmış. Vaxt bildiyim, uşaqlar öz aralarında bizdə belə də taxtadan da olsa silah düzəltib bir-birlərlə, yəni tapanca deyil bu donanmada. Bir dəfə də uşaq vaxtıydı, demişdi ki, mən şəhid olacağım. Rəhmətli anam da sən şəhid nə bilirsən demişdi, biraz söyləmişdi. Vətən müharibəmiz başlayan gündən döyüşlərə qatılan Battal Cəbrayil rayonunun işğaldan azad olunmasında böyük fədakarlıq göstərib. Füzuli şəhəri uğrunda gedən qızğın döyüşdə isə mənfur düşmənin atdığı artilleriya qəlpəsi nəticəsində ağır yaralanaraq şəhid olub. İnsanda biraz qorxu hissi olardı, yəni elə bir döyüşün içində. Amma heç, yəni biraz qorxu hissi olsun, yox. Dacıza deyir ki, ata torpaqları alıb gələcək. Qorxma, heç kimdən də qorxmuram. Lap belə qabaqda olsa gedəcəm, amma o torpaqları alıb gələcək. Belə şeylər deyəndir. Biz özümüz də yəni qorxmurduq. Amma axırıncı dəfə bizlə danışandan sonra deyəndə ki, atama verin, axırıncı dəfədir danışıram atamla. Qoca onu da biz bildik ki, deyirlər axı içlərinə damır nəsi olacaq deyə. Onda biz dedik ki, hər hal niyə belə dedi, yəni. Ondan sonra da bir həftədən sonra da şəhid xəbəri gəldi ki, şəhid olur. Battal vətənpərvər olması ilə yanaşı həm də ailə canlı, zəhmətkeşliyi ilə seçilib. Orta məktəbi bitirdikdən sonra universitetə daxil olsa da atasının səhhətində yaranan problemlərə görə oxumaqdan imtina edib. Məktəbi qutarandan sonra özü idmanı çox sevirdi, elə idman üzrə də imtihan verdi. Qabıl olmuşdu, atası insult keçirmişdi, xəstə idi. Buna baxmayaraq yenə də Rahim atasını gelmedi. Gelmedi. Sonra askerliğe gitti. Atasına o çok bağlı uşağıydı. Ona göre atası, ben dedi, atamı dedi koyup dedi, ben okumağa gidebilmerim dedi. Ben gitsem atamı neyini yer dedi ki. Gənc yaşında vətənin azadlığı naminə şəhid olan Battal Bayraqdarov uzun illər idmanın cüdo növü ilə məşğul olub. O dəfələrlə rayonlar arası turnirlərdə qalib adını qazanaraq mükafata layiq görülüb. İştirak etdiyi çempionatlarda hər zaman fəxri kürsünün ən yüksək pilləsinə qalxmaq üçün mübarizə aparan Battal artıq vətənpərvərlik kürsünün ən üst pilləsini fəth edərək şəhidlik zirvəsinə ucalıb.